Kupens dojdavs. Ukrayna silahlı qüvvələri Xarkov vilayətinin Kupyansk şəhərini işğaldan azad edib. Telegram kanallarında yayılan məlumatı Rusiya mənbələrdə təsdiq edir. Həmçinin düşmən əskərlərinin şəhərdən qaçmağının görüntüləri yayılıb. Rus əskərləri mövqelərinin vurulduğunu və canlarını güclə qurtardıqlarını etiraf edir. Qeyd edək ki, Xarkov vilayətində Ukrayna ordusunun həyata keçirdiyi əks hücum nəticəsində 30-dan artıq yaşayış məntəqəsi işğaldan azad edilib. Только закончили перекидывать, блядь, всю хуйню. Ребятам на передок. Накрыли, блядь. Срисовали, на. Слава тебе, Господи.